Koronavirus infeksiyasının geniş yayılmasının onun törədə biləcəyi ağır fəsadların qarşısının alınması məqsədi ilə elan edilən xüsusi karantin rejimi qaydaları çərçivəsində Gəncə şəhər başpolisi idarəsinin Nizami rayon polis idarəsində əməkdaşları şəhər ərazisində nəzarət profilaktik tədbirləri davam etdirir. Polis əməkdaşları inzibati ərazilərindəki market və digər ticarət obyektlərində eləcə də əhalinin sıx olduğu digər yerlərdə Nəzarət profilaktiki tədbirlər keçirib. Tədbirlərdə tənəffüs yollarını qoruyan fərdi qoruyucu vasitələrdən, yəni tibbi maskalardan istifadə etməyən və əsasız bəhanələr gətirən şəxslərə koronavirus infeksiyasının fəsaddları və mövcuz sanitar gigiyenik tələblər izah olunub. Araşdırmalar zamanı sanitar karantin qaydalarını pozan 23 nəfər barəsində İnzibati xətalar məcəlləsinin 211-ci Epidemiya lehinə rejimin sanitariya gigiyenə və karantin rejimlərinin pozulması maddəsi ilə protokol tərtib edilərək məsulətə cəlb ediliblər.